bankdan kredit alan vətəndaşlar, krediti ödəməsə hansı problemlər yaşaya bilər? Bütün bunlardan səhərin xəbərçisi Elman Bakuvi danışacaq. Ekstrem həvəskarları bu dəfə sizdən danışacaq. Alpinist xanımlar dağları aşaraq studiyamızda yaşadıqları ən həyəcanlı anları bölüşəcəklər. Səhərini milli musiqimizlə açmaq istəyənlər Mirəli Mirizadə sizin üçün oxuyacaq. Faris İlyas və Nübar Əbilin təqdimatında Space Səhər sabah saat 8-dən efirdədir.